hədisdə mən görmüşəm çoxdan deyir, Allahın ərşini titrədən yeganə caiz əməldir təlaq. Haramdır təlaq vermək. Cazəli əməldir. Amma Allahın ərşini titrədir. O qədər şiddətlidir. Bu hədisə diqqət elədir. Allah yanında ən mənfur evdir. Lənətlənmiş bir növ evdir. Qəzəblənmiş, qəzəbə düçar olmuş bir evdir. Təlaqla və boşanmayla xarab qalmış ev. Diqqətli olmalıyıq. Hər o söz, hər o rəftar, hər o davranış ki, ailəni təlaqa tərəf yönəldir yavaş-yavaş. Onların hamısı Allah yanında mənfurdur. O söz, o rəftar, o davranış. İstər xanım tərəfdən olsun o söz, xanım bir söz desin, yavaş-yavaş o binanın sütunları silkələnsin. İstər kişi tərəfdən olsun, fərqi yoxdur. Hər ikisi mənfur iş görür. Allahın azığı gəlir. İstər də bu kənardan müdaxilə ilə olsun, fərqi yoxdur. Mən mötərizə içində bir məsələni deyim. Bəzən böyüklər ürək yamanlıqdan, düşmənçilikdən yox. Zərbə vurmaq, abur tökmək niyyəti ilə yox. Ürək yananlıqdan görsən bir məsələ ilə bağlı müdaxilə edir. Xarab olur, iş heç vaxt düzəlmir. Hamının böyüklərin tövsiyəsi budur ki, böyüklər müdaxilə eləməsin. Qarışmasınlar. Əgər həyati məsələdir, deməsən olmaz, başa düşmür, cavandır, uçuruma gedir, ailəsi ilə bağlı. Dolayısı yollandır, başqasının əli ilə. Gəlsin, nəsiyyət eləsin onu. Sən demə, pərdə götürülməsin aradan. Pərdə ki, götürüldü da onu salmaq mümkün deyil. Mən bir yaşlı bir xətib idi, ondan eşitmişəm bu yaxında. Deyirdi ki, biz bir həyətdə neçə dənə evladım var. Hamısı da evlidir. Neçə ildir də bir yerdə yaşayırıq, hələ aramızdan su keçməyib. Təəccüblü sözdür də. Gəlinlərlə bizim aramızda elə bir problem yaşanmayıb ki, bilirsiniz niyə? Deyir ona görə ki, o birinci evladım ki, istəyirdim, evladım üçün istəyirdim, elçi çıxam evdən, xanımla şərt bağladım. Dedim ki, bax, gedirik elçiliyə, amma gələk mənə söz verəsən. Deyir, nə söz? Dedim, bunların işinə qarışmayacaqsan. Ay, işıq niyə gec söndü, niyə tez yandı, niyə həyət süpürülmədi, niyə filan, bu heç birini deməyəcəksən, bu da söz verdi. Və əməl də eləyib bu vaxta qədər heç bir problem yaşamayıb, özləri bilirlər, necə eləyirlər. Bəzən müdaxilə işləri xarab edir.